بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين وبعد. Qardaş soruşur ki, cümə günü Kəhf surəsini oxumağın hökmü nədir və bu barədə varid olan hədislərin səhihliyi haqqında alimlər nə deyirlər və hədislərin mənası nə mənaya gəlir, xüsusən hədisdə keçən nur mənası nə mənaya gəlir? Cavab odur ki, Allah Rasulü sallallahu aleyhi və səlləmlə varid olan hədisdə, Əbu Səid radiyallahu anhu rivayət elədiyi hədisdə, Allah Rasulü sallallahu aleyhi və səlləm deyir ki, kim cümə günü Kəhf surəsini oxuyarsa, onun üçün gələn cüməyə qədər nur olar. Başqa bir ləfizə gəlir ki, kim cümə gecəsi oxuyarsa. Bu bir başqa bir hədisin İmam Dariminin rivayət edir. Bu hədisi İmam Tabarani, Hakim rivayət edib, Tabarani rivayət edib, Beyhəqi rivayət edib. Və İmam Dariminin rivayət elədiyi hədisdə isə, həmçinin Nəsainin rivayət elədiyi ki, kim cümə gecəsi Kəhf surəsini oxuyarsa, onunla Beytül Atiqə qədər olan məsafədə onun üçün nur olar. Yəni, Kəbəyə qədər olan məsafədə onun üçün nur olar. Başqa bir ləfzə də gəlir ki, kim Kəhf surəsini nazil olduğu kimi oxuyarsa, onunla onun oldurduğu yerdən Məkkəyə qədər olan məsafədə onun üçün nur olar. Və kim ki, onun ilk 5 ayəsini əzbərləyərsə, o, Dəccalın fitnəsindən qorunmuş olar. Və bu hədisin hökmündə alimlər arasında ixtilaf var. Bəzi alimlər bu hədisi zəifləşdiriblər və bəzi alimlər hədisin yalnız mövquf olaraq olduğunu deyiblər. Mövquf olaraq səhih olduğunu deyiblər. Yəni, səhabənin sözü olduğunu deyiblər. Əbu Səid radiyallahu anhın sözü olduğunu deyiblər. Ki, bu formada səhihdir. Raf halında isə zəif olduğunu deyiblər. Hətta bunu deyənlər də deyirlər ki, yəni bu hədis, yəni bu səhabə sözü olsa belə, səhabə bir şeydə səvabın olduğunu deyirsə, bu rafa hökmünü götürür, yəni ki, hədis hökmünü götürür. Amma hədisi raf olaraq da səhihləşdirən alimlər var, onlardan biri də Şeyx Əl-Albani rahimehullahdır, Cəmil Sağirdə gətirir, hər iki ləfsi gətirir. Və hər iki ləfsin də, söylədiyim hər iki ləfsin də səhih olduğunu zikr edir. Və hədisin şərhində alimlərin nur sözündə şərhi var ki, bunlarda məsələn İmam Harabi rahiməhullah Mürqatil Müfatih şərhinin Müşqatil Məsabi kitabında gətirir ki, burdan yəni Allah Taala onun qəlbinə, qəbrini nur edər, nurlandırar. Və qiyamət günü də o həşr olunduğu zaman onu nurlandırar mənasındadır. Və hədisin həmçinin hədisin şərhində az öncə söylədiyim kimi gətirir ki, İmam Munavi Zeynuddin Munavi Fidul Qadirdə gətirir ki, bu da cümə günü və cümənin gecəsində oxumağın müstəhəb olmasına dəlildir bu hədislər. Yəni, təkcə bu, cümə günü deyil, yəni oxunuş vaxtı, Kəhf surəsinin oxunuş vaxtı cümə axşamından, yəni 4-cü günü məğrib namazından vaxtı başlayır. Və bu da eyni zamanda İmam Şafinin, bu məsələdə İmam Şafinin rəyidir. Həmçinin gətirir, İmam Sənani rahiməhullah Tənvir Şərhül Cəmiyyəl Sağirdə gətirir ki, bu hədis barədə Allah Taala onun qəlbini deyir və gözünü nurlandırar və bəsirət gözünü nurlandırar və hər bir halında onu nurlandırar və onun əməlləri nurlu bir şəkildə Allah Azəvə Cəllənin dərgahına qalxar və onu da yaxud onu mələklər müşahidə eləyər. Və bu kimi şəkildə İmam Sənani rahiməhullah hədisə şərh vermişdir. Yəni, bu hədisin mənasını bu şəkildə, söylədiyim şəkildə anlatmışdır. Yəni, qısaca olaraq, hədisdə keçən nurun şərhində iki məna veriblər ki, bunun biri, bəziləri deyirlər ki, Allahın hədisin Beytül Atəqə qədər, yəni Kəbəyə qədər onunla onun arasında nur olmasında deyirlər ki, yəni bu, ehtimal ki, dünyada nur olar və ki, həmin məsafədə onun üçün bir işarət olar. Onun əməllərinin qəbulu üçün, onun üçün nur olar. Və
Və bu nur hətta onun üzünə belə sirayət edər və şeytanın şərindən onu dəf edər. Necə ki, Allah Azəbə Cəllə hər bir halında Allahdan nur istəyir ki, Allahım mənim önümü, arxamı, ayağımın altı, hər tərəfimi nur et deyə dua edirdi. Həmçinin gözümü, qulağımı nur et deyə Peyğəmbər s.ə.v-dən dua vardı olmuşdur. Və ikinci mənada odur ki, Allahdan onun vəsirət gözünü nurlandırar, yəni ki, bununla haqqı görər və başqa ehtimallar da olar və deyir ki, doğrusunu bilən Allahdır. Və bu da həmçinin söylədiyim kimi tənvirdə İmam Sənani rəhməhullah, orada İmam Sənani rəhməhullah söyləyib. İmam Mübarək Furi rəhməhullah Mürahatül Müfətihdə Şəhr Müşkətül Müsabihdə gətirir ki, o da eyni şeyi gətirir ki, onun qəlbinin və qəbirinin nurlanmasıdır. Necə ki, o hər abinin gətirdiyi sözü gətirir. Və deyir ki, başqa bir rəy də var ki, ona hidayət və iman nurudur. Amma deyir, hədisi zahirinə görə yozmaq daha üstün sayılır. İmam Şovkani də, İmam sonra da İmam Şovkani sözünü gətirir ki, buradan məqsəd, nurlandırmaqdan məqsəd cüməyə qədər, yəni o savab və əcr üzərində davam edilir. Yəni bu iki həftə, bu həftədən, bu cümədən, o bir cüməyə qədər bu savab üzərində davam edir. Bu hədisdən, yəni xülasə olaraq nurdan məqsəd, xülasə olaraq odur ki, yəni alimlər bu məsələdə iki rəy ixtilaf ediblər, bəziləri mənəvi nur olduğu, yəni ki, onun şeytanın şərindən qorunma mənasında və onun qəlbinin nurlanması mənasında, yəni bu Allah Azəbə Cəllənin onu qorunması mənasında başa düşüblər. Bəzi alimlər isə, yəni ki, burada, yəni onu günahlardan qorunması mənasında başa düşüblər. Bəzilər isə buradan hissi nur olduğunu, yəni ki, Allah Azəbə Cəllə onun üzünü nurlandırar və qiyamət günü qəbirini nurlandırar və qiyamət günü də həmçinin onun üzü nurlananlardan olar mənasında başa düşüblər. Və ikinci rəy daha güclüdür, çünki hədisin zahirinə götürmək, əgər zahirində bir ziddiyyət yoxdursa, zahirini götürmək daha üstün sayılır, düzünü Allah bilir. Subhanakallahumma bihamdika, əşhədu an la ilaha illa əntə, əstəğfiruka və ətubu ilayk.